Salam, Meydan TV-nin keçmiş rəhbəri Emin Milli Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevdən üzr istəyib. O, bu barədə Facebook statusu yazıb. Statusunda Emin tək Prezidentdən yox, Əli Kərimlidən hökumətdə, müxalifətdə olan müxtəlif insanlardan həyatının müxtəlif anlarında nifrət etdiyinə görə üzr istəyib. Meydan TV-nin keçmiş rəhbəri Emin Milli Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevdən üzr istəyib. Bu barədə Emin Milli özünün Facebook səhifəsində yazıb. O, dövlət başçısından, hökumət nümayəndələrindən və digərlərindən üzrü nifrət ifadə etdiyinə görə istədiyini bildirib. O, statusunda yazır, İlham Əliyevdən də, Əli Kərimlidən də, hökumətdə, müxalifətdə olan müxtəlif insanlardan da həyatımın müxtəlif anlarında nifrət ifadə etdiyimə görə üzr istəyirəm. İllər keçdikcə, həyat təcrübəsi artdıqca anlayırsan ki, tənqidin içində belə nifrət olanda bu, qurucu yox, dağıdıcı bir rol oynayır. Ədalət naminə nifrət belə çox təhlükəli ola bilər. Hakimiyyət yalnız islahatlara getsə, bizi də, özünü də xilas edə biləcək. Müxalifət isə heç nəyə baxmayaraq nifrətə qalib gələ bilsə, bu xalqı bir neçə adım irəliyə aparacaq. Bu sözləri Meydan TV-nin keçmiş rəhbəri öz Facebook statusunda yazıb. Xatırladaq ki, Emin Milli bir neçə həftə öncə Meydan TV-nin rəhbəri vəzifəsindən istefa vermişdi. Nardaran hadisələrinə görə həbs olunaraq 20 il azadlıqdan məhrum edilən Abbas Hüseynovun səhhətində ciddi problemlər yaranıb. Bu barədə bacısı məlumat verib. Nardaran məhbuslarından Abbas Hüseynovun səhhətində ciddi problemlər var. Bu barədə bacısı Sevinç Hüseynova məlumat verib. Bacısı iddia edir ki, Abbasa verilən işgəncələr onun orqanizmində ciddi fəsadlar yaradıb. Bacısının sözlərinə görə, axırıncı dəfə Qobustan həbsxanasından aparılanda həbsxananın rəisi Avtandil Ağayev şəxsən özü Abbasa işgəncə verib. Onu qısa müddətdə Kürdaxanın təcrizxanasına köçürmüşdülər, oradan da pendensiyar xidməti müalicə müəssisəsinə aparıblar. Qobustandakı işgəncələrə görə ayağı şişib. Buna görə ayağını əməliyyat ediblər. Sevinç Hüseynova bildirir ki, qardaşını müalicə müəssisəsindən 8 sayılı cəza çəkmə müəssisəsinə köçürüblər, hazırda oradadır. Abbas Hüseynovun yenə də ayağındakı problemlər üzündən əziyyət çəkdiyini deyən bacısının sözlərinə görə o təcili müalicə olunmalıdır. Saxlandığı müəssisədə bu sahə üzrə həkim yoxdur. Müalicə müəssisəsinə də köçürmürlər. Pendensiyar xidmət isə cəza çəkmə müəssisəsində məhkumlara işgəncə verilməsi, onlara lazımi tibbi yardım göstərilməməsi barədə məlumatları təqzib edir. Yas İbrahimov haqda hökum çıxaran hakimin fəaliyyətinə xitam verilib. Məlumata görə Ənvər Seyidov yaş həddi ilə əlaqədar təqaüdə göndərilib. Azərbaycanda bir çox qalmaqallı məhkəmə işlərinə baxmış, tanımış, ictimai-siyasi fəallar haqqında hökmlər çıxarmış Ənvər Seyidovun hakimlik fəaliyyətinə xitam verilib. Məlumata görə Ənvər Seyidov yaş həddi ilə əlaqədar təqaüdə göndərilib. Ənvər Seyidov Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi idi. Bundan öncə o, Zakatala və Cəlilabad rayon məhkəmələrinin hakimi olub, ardınca Cəlilabad rayon məhkəməsinə sədrlik edib. Vəkil Elçin Sadıqov mayın 12-sində Gürcüstandan Azərbaycana qayıdarkən Sınıq Körpü Sərhəd Keçid məntəqəsində saxlanılıb, maşınında və üzərində ciddi yoxlanış aparılıb. Bu barədə vəkil öz Facebook statusunu yazıb, onun sözlərinə görə bəyannamə təqdim etsə də saat yarım yoxlanmaya məruz qalıb. Vəkil Elçin Sadıqov mayın 12-sində Gürcüstandan Azərbaycana qayıdarkən Sınıq Körpü Sərhəd Keçid məntəqəsində saxlanılıb. Bu barədə Elçin Sadıqov Facebook səhifəsində məlumat yayıb. Onun sözlərinə görə bəyannamə təqdim etsə də saat yarım yoxlanmaya məruz qalıb. 4 dövlət sərhəd xidmət əməkdaşı birdən soxulmuşdu avtomobilə, bəyannamə yazırdılar. Sonra Dövlət Gömrük Komitəsi əməkdaşları yenidən yoxladılar. Hökumət hələ də insan hüquqlarını müdafiə etməyi ağır cinayət sayır və Baş Prokurorluğun göstərişi ilə ölkədən çıxanda və öz ölkənə qayıdanda təqib olunursan, pasportunu verəndən sonra DSX əməkdaşı 50 yerə zəng edir ki, Elçin Sadıqovu ölkəyə buraxaq ya yox. Elçin Sadıqov DSX əməkdaşlarının bu münasibətini özünün vəkillik fəaliyyəti ilə əlaqələndirib.
Belçikanın paytaxtı Brüsseldə Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarovla Ermənistanın Xarici İşlər Naziri Zohrab Nasakyan arasında qısa görüş olub. Belçikanın paytaxtı Brüsseldə Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarovla Ermənistanın Xarici İşlər Naziri Zohrab Nasakyan arasında qısa görüş olub. Məlumata görə görüş Avropa İttifaqı və Şərq Tərəfdaşlığı platformasının 6 iştirakçı ölkəsinin xarici işlər nazirlərinin toplantısı çərçivəsində baş tutub. Elmar Məmmədyarov və Nasakyan ayaqüstü söhbət ediblər. Ermənistanın sabiq prezidenti Serj Sarkisyan Azərbaycanın işğal edilmiş Qarabağ zonasına baş çəkib və Ermənistan ordusunun Şuşa şəhərini necə işğal etməsindən danışıb. Onun sözlərinə görə, o dövrlər Azərbaycanda daxili siyasi didişmə gedirdi, tam qarışıqlıq idi və bu da onlara çox kömək edib. Ermənistanın sabiq prezidenti Serj Sarkisyan Azərbaycanın işğal edilmiş Qarabağ zonasına baş çəkib. Erməni nəşrinin verdiyi məlumata görə, o, Ermənistan ordusunun Azərbaycanın Şuşa şəhərinin necə işğal etməsindən danışıb. Stat. Hər kəs aydındır ki, Şuşanı almaqla biz qələbəni demək olar ki, təmin etdik. Digər tərəfdən, əgər hücum uğursuz olsaydı, biz bütünlüklə məğlubiyyətə uğrayacaqdıq. Bu səbəbdən Şuşa barədə uzun müzakirələr apardıq. Buna qədər 2 dəfə əməliyyat vaxtını dəyişdik. Şuşaya 4 istiqamətdən hücuma keçdik. Statın sonu. O həmçinin qeyd edib ki, hücumdan 3 ay əvvəl yanvar ayında Azərbaycan hərbiçiləri çox böyük hücuma keçiblər. Serj Sarkisyan sözlərinə görə, həmin hücum zamanı Azərbaycan qoşunları uğurlu hücum nəticəsində ən döyüş qabiliyyətli erməni batalyonunu məhv ediblər. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə hələlik.